Əgər Heydər Əliyev xalqın tələbi ilə 93-cü ildə gəlməsəydi, Azərbaycan nəinki öz qalan torpaqlarını itirəcəkdi, ümumiyyətcə dövlətçilik əldən gedəcəkdi. Və öz laxlamış hakimiyyətini saxlamaq üçün vətəndaş müharibəsini başladılar. Öz əskərlərini əsir götürmüşdülər, Gəncəni bombalamışdılar. Bunu heç kim unutmasın və bilməyənlər bilsinlər və gənc nəsil bunu bilsin, kim bizi bu bəlaya soxdu, kim bu bəlanın səbəbkarıdır, kim 1 milyon insanın ağır vəziyyətə düşməsinin səbəbkarıdır. O vaxt ki, Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti. Onlar əslində indi paralel aparsaq, onların obrazı elə bir kollektiv Paşinyandı onlar. Savadsız, biliksiz, iradəsiz, qorxaq, Ferrari, idarə etmədə heç bir təcrübəsi olmayan, xarici dairələrin təsiri altında olan, onların əli ilə idarə olunan və öz ölkəsini məhv edən. Bax, kollektiv Paşinyandı onlar. Onları tanımayanlar, əgər onlar haqqında hər hansı bir təsəvvür yaratmaq istəsələr, bax, Paşinyana baxsınlar. Onun addımlarına baxsınlar və o vaxt onun simasında, o vaxt Azərbaycan Xalq Cəbhəsinin və ölkə rəhbərliyinin simasını görəcəklər.